Sancaq Onlayn kanalını izləyirsiniz. Ən son yenilikləri qaçırmamaq üçün kanalımıza abunə olun, videonu bəyənin və bildiriş butonunu aktiv edin. İndi isə keçək növbəti xəbərimizə. TikToker Baboş və Ləmanın TikTok platformasında açdıqları növbəti canlı yayım maraqlı anlarla yadda qalıb. Belə ki, Baboş ayağa qalxmaq istəyərkən az qala Ləmanın belini qıracaqdı. Həmin görüntülər sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olub. Həmin görüntüləri təqdim edirik. Nə dağılırsan? Biraz. Evet. Oturursan da çox oturdum, nə olur? Sənə bu qədər oturmaq olmaz. Çay Yeri. tuzam. Yoxsa 10 dəqiqə yerirsən, yeyirmirsən ha. Yerdən də belə Yeriyirsən. şəfqət elə ki, şey. Qoy mən otursun, mən də oturum biraz. Narahat ol. E o ne çarpır o belinden tutursa diye diyorum. Kızım gireceğim içeride, sen de onu gireceksin. Bizim yeter. Bir de kalacağım onun elinde. Allah şəfa versin, sağ sağ olun. Dura bildi все. Mavi. Durdun mu? Oy pişik buradadır, pişik. Necəsən? Buna bax, bu həyasız potili kotili. Bizi də səndən. Sen otursan, ya buraya. Qabağa girdi, dala girdi. Necə arıqlayıb? Baboş, arıqlamaq yaraşır. Bu bax. Qoy arıq qalsın. Deyir uşaqlar buna baxın. Buna bax, ey. Görüntülər arıqlamışam. Çox arıqlayırsan. Allah beni öldürsün Hamidan Bir sonra. Çöküm damcı, bir kaldı. balaca qarnın qaldı, o da getsə full. Döşlərini də arıqlayıb. Sinən Kalmayayım qalmayıb. ha. De Allah haqqı. Allah. Bir tane böyle şey değil, bir banka Kalmayıb, yox, kalmayıb. Keçip gidecek. Arıqlayacağım, daha da arıqlayacağım Allah haqqı. Allah beni öldürsün. Çöpe Üzünə saqqal yaraşır, mujiklərə oxşayırsan. Onsuz da mujiksən də, nə? Ay. Yer, biraz daha böyle yeri. Gül cemalına bakar. Hisslər çox sağ ol. Ama şey elinde keyif var gene. Hə, biraz. Var. Normaldır da olmalıdır. Amma görsən gəzirsən maşallah. Heç onu da eləyə bilmirdin, ayağını qoya bilmirdin yerə. Əməliyyat var. Hələ bir deyirsən ki, gəzə biləcəm. Bir canı. Qrıjam qalx deyəsən, o gətirmişdi be, şey qutuya qoydu. Niye ya? Nə gətirsin, neysə qırışın. Birinin içindən çıxartmışdılar. Yox. Neysən ki onu? Baxırdım. Xatirə Ben saxla. açıp bakmışım. Qan eləmir. Bir de pil verdi, bir de kan var. Dərisən neysə qrijan gətirib. Odur, oydu da Ləman mən axırdan. Bildimi qrijan gətirən bir dəfə də eşidirəm. Nə varsa ki, pulla getsin mənə. Deyəsən darıxmısan. Yo, 10 dəqiqə, 10 dəqiqə gəzməliyəm. Ayağım tutulmasın, açsın ayağım. Hem de yarın sağaldı, onu da bitişir. Kaşın gelemir oralar. Birazdan qaşınacaq. O, ondan ağrıyacağım be. Kaşın. Heç Bir nə. həftədən sonra gedəcəm Gəncəyə də dikişimi, Qaşınanda sağalır da. dikişimi sökülməyinə. Ya deyirəm də 15 gündə tam düzəlirsən. Bir aya lap tüp kimi olasın. He. İnşallah. Sən Allah, deyəcəm yenə acığına gələcək. O Maksı biraz, o Maks sənin evini yıxdı. Düşər düşməzi var. Vallah düşmür o sənə. Pis başa düşməyi. Düşmür də ona. Ay.